Ay maşallah. Bakı kuşdan kötü yoldu. Kısa ayak olublar, dolak olublar, nazik olub. Bizde Bakıda çıplak kuş olub. Həqiqətən də az olub ha. Badam lelek olub, xırdayak olublar, bir de dolaklı olub. Yatır, təmiz yatır. Yıxılacaq. Ama halı yoktu. Yıxılacaq ona bak. Ala. Açlara biraz tez var, tez var. Ay maşallah. Güya qanat. Maşallah, maşallah. Maşallah. 8 Salamu aleyküm Rəşad, sabahın xeyir olsun. Salam Rəşad, salam, sabahın xeyir olsun. Bugün sənin ünvandayıq, Allah. Hoş geldin. Sənin malaban mülkəyə bərəkət versin. Hoş günlərə gələn inşallah. Gözümüz yerimiz var. Allah var olsun. İnşallah bugün avqustun 1-idir. Bizim üçün quş qusurdasın, izləyicilər üçün də quş qusurdasın inşallah. Çəkib paylaşacaq, sizlər də izləyəsiniz. Öz ürək sözləri deyərsən, sənə zəhmət olmasa. Buradan, ürək sözləri, buradan bütün quşbazlara salam deyirəm. Yaxşı quşbazlara, axsaqqallara, cavanlara. Ürək sözlərim ki, Allah sizə can sağ versin. Yəni ki, bu Bakı quşdanı çəkirsiniz, paylaşırsınız, bütün dünya baxır Azərbaycan göyərçinlərinə. Yaxşı quşbazların ünvanına gedirsiniz, Allah sizə var versin Xəzər. Başqa da ki, hamısına uğurlar, neçə dənə yarışlar var, cavanlar var, yaşlılar var. Hamısına gözəl nailiyyətlər, gözəl nəticələr arzulayıram. Allah var versin hamısına. Neçə dənə quş qusurdacaq bu gün inşallah? 27 dənə, 27, hə, 27 dənə. 26 dənə mənim öz quşumdur, bir dənə də ki, Həzqərənin quşlarındandır, 27 dənə. Uğurlar olsun inşallah, insta törədik. Sağ ol, qədir. Quşlarımızı göydə istəyirsin, çəkəcəyik inşallah Allahın izniylə. Allah sizləri də var eləsin. Quşlarımız da bunlardır, maşallah olsun. Allah bərəkət versin. Göstərim sizlərə görəsiz. Saat 10 yarısı 9.30'du. Ay maşallah. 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 Qəşəy oynayırlar ha. Allah. Qaşlar qəşşəy oynayırlar. Qulağın içində bir dənə quş oynayır. O da hələ çıxıb da. Qalan hamısı oynayır. Bəlkə də yuxarıda oynayır ha. Hə, qalan hamısı oynayır maşallah. Boynu göylərdir bax. Dalbadan oynayan boynu göz istəyir. Hə. Taxta yuva var deyə balxanada. Ay, sağ ol. O quşlardan. İndi bax onlara qalıcı ilə dala oradan çəkilcəklər içində. Hə, Allah. Bu billər göy şəbəkələrdir da. Göylərin cinsidir. Yəqin ki, görürsünüz quşlarla oynamağa. Maşallah olsun, quşlar bütün quşlar şeyin. Mən quşlarım ondan başlayırız. Mən bilirəm də, yaxşı quşbazların quşlarını görürəm. Məndə kurdu yedimlər, vəsəf eləndir. Qalıcı ilə dalaya oynayanlara çəkiləcəyir. Kəpənək kimi deyə quşlar. Maşallah olsun. O quruq mayadır. Maşallah buldu. Oh. Bu sezon doğudan da ya. Bir sene de uçurdu maşallah. 9 da uçur, 10 da uçur, 11 da uçur, 11 yarım da uçur. Allah olsun. Ay maşallah. Esas yerlerini tutsun. Ha yerlerini tutundan sonra. Söyle. Dediğin gibi kuşlar kuruk vurmur ha. Yok, kuruk vurmur. Ha, bayağı dediğin kuruk vurmayacak kuşlar. Gedirlər maşallah olsun. Bir dənə burada, indi o da öyrənib, Həzqərənin quşudur, o da bunlara öyrəşib də. Deyir ki, o nəsəl var, deyir, heyvan heyvana baxa öyrənər. O da bax bunlar kimi uçur. Maşallah. Maşallah olsun Rəşad, quşlar yaxşı baxdılar. Maşallah, maşallah gününüz olsun. Qəşə getdilər. Allah var etsin, çox sağ olun, çox sağ olun. Allah
Hamısı heyvanlarını bəlkə ruzi versin. Quşların demir ki 90% 99% daha doğrusu oynaya maşallah olsun getdi. Maşallah. O qanlar neçənci ildən səndədir? O qanlar demək Allah bütün ölənlərə rəhmət eləsin. Amin. Əmi oğlum vardı, atamın əmisi oldu. Ya qardaş idi, dostluq. Yəni orada quşbazlıq edirdik. Hə. Oradan tutub düzəltmişəm. Hardasa səhv yalan demərəm 98-97-ci ildəndir. Bu quşlar bir dənə əyki, iki dənə əyki, bir dənə mayanın dönməsidir. Sonradan da bu şəbəkələrdən tutmuşam, qatmışam onlara. O da hələ bir şeydir, xoşuma gəldi, saxladım. Yəni ki, kuruqa yetmirdi. Kuruqa getmirdi. Fikir verdin, göy şəbəkələr var orada. Aysa. O göy şəbəkələrin də kötüki göy əbləqlərdir. Göylərdir, göy əbləqlərdir. Göy əqqanətlər də onlardan çıxır da belə. Göy əqqanət də çıxır, göy əbləq də çıxır, göy çək də çıxır. Quşların içində 2 dənə, 3 dənə bədrəng var idi, qalan hamısı. 2 dənə. Biri göy maya idi, bir göy əbləq əyki idi. O bir dənə əbrəş var idi. Ha, əbrəş də bozquyruqların balasıdır. O bozquyruqlardan. Bax, indi bu söhbətin üstünə gəldik, çıxdıq. Bizim quşların kötüyü, Bakı quşlarının kötüyü əbrəşdir. Əbrəşdir. Mən bunu keçən dəfə də paylaşmışdılar TikTokda. Çox adam mənə şəbədə elədi. Deyir ki, bu belə deyir, belə deyir, yox. Həqiqətən də elə deyil. Kommentlərdə yazdılar, yorum yazanda da fikirləşsinlər ki, nə yazdılar. Birinci paytaxt, mən bunu çox adam demişəm. Birinci Azərbaycanın paytaxtı olub Kirabad, Gəncə. O da ki, imam şəhəri olub. Kirabad da ərəb sözüdür. Bu əbrəşləri Ərəbistandan gətirib gəliblər ora. Suriyadan gəlib quşlar. Sonra İrandan gəlib quşlar. 1788-ci ildə başlayıb Bibi Heybətdən Bakı yaranmağa. Bakı olmayıb. Birinci paytaxt Kirabad olub, indiki Gəncə olub. Bibi Heybətə sonra Gəncədən quşlar gəlib. Sonra oradan yavaş-yavaş paylanıb Bakıya. Olub Bakı quşları. Ona görə yenə deyirəm, bunu Rus özü də dərc eləyir kitabında, öz nəşriyyatında dərc eləyir. Bizim Bakı quşlarının kötüyü əbrəşdir. Əbrəş nə rəng deyirsən balı verir. Gök quyruq verir, boz quyruq verir, mor verir, qırmızı verir. Fikir verirsiniz, Allah can sağ versin. Qasımın atasına qədər kişiyə. Gör, neçə ildir quşlarındadır. Əbrəşdən neçə ildir ondadır. Sırf quş onlardır. Bizim rəhmətli Sultan Əmi olub kətdə. Çox güclü əbrəşdə olub. Yəni ki, bütün Bakı kəndlərində yaşlılar varsa, on quşlarının başına and içiblər. Mənim üçün bunu söhbət eləyiblər, mən çox cavan idim. Onun əbrəşlərinə görə daha kimlər haralardan gəliblər. Belə əbrəşlər olur. Ona görə yenə deyirəm, bu sonradan boynuqaralar, zatlar gəldi, sonradan gəlmə quşlardır. İran quşları gəldi, çillər gəldi. Qarışdı quşlar, çox qarışdı quşlar. İndinin özündə də Avropadan çox quşlar gəlir. Manaxlar gəlir, pavlinlər gəlir. Ancaq sırf Bakı quşlarının kötüyü əbrəşdir. Cavanlardan da, cavanlara da deyirəm ki, üstünlük verməsinlər, bitdi quşa. Yaxşı quş saxlamaq üçün doğrudan da quş əbrəşdən çıxır. Ya bir dənə qaragöy tapsınlar, ya bir dənə yaxşı əbrəş tapsınlar. Qaçsınlar quşa. Baxın görün sonra necə olur. Bakı quşlarının kötüyü odur. Qısayaq olublar, dolaq olublar, nazik olub. Bizdə Bakıda çıplaq quş olub. Həqiqətən də az olub. Badamlilik olub, xırdayaq olublar, bir də dolaqlı olub. Baxırsınız Həcəqələrin quşlarına, maşallah, maşallah. Şeytan qulağı kar olsun, gözü gəlməsin. Fikir verir quşlara, dolaqlı, qısayaq. Bax, özün də gördün də, burada vardı bir dənə çəpi, gördünüz necədir. Qalın dolaq, qısayaq, yastı. Vidi yoxdur quşun. Quşun vidini allanmıyor, indiki cavanlara da deyirəm. Çalışın, vidi getmir. Quşu uçurdun, baxın. Yaxşı cins quşun kötüyü əbrəşdir. Ağlardır, əbrəşlərdir. Bu zamanı quşlar görürsünüz, boynu göy, boynu əbrəş. Hardandır bunlar? Hamısı əbrəş kötüyüdür. Əbrəş əbləq də verirlər, əbrəş də verirlər. Açığı da, quşlarımızın kötüyü budur. Ağdır, əbrəşlik sağdır. Hə, maşallah günümüz olacaq. Çox sağ yenə gəlmişsən. Allah o vaxtı 98-97-ci ildə mən bu quşları düzəltdim. Gör neçə ildir maşallah, 22 il var, 23 ildir. Mən onda kənddə də sənə dedim ki, bir dənə boynu göy əkəyimi 22 yaşı var, hə? Səhv eləmir, 21 ya 22 yaş dedim də sənə. O quşun, elə bir ki, bu quşlar onun bir tərəfidir, bir tərəfi də göy şəbəkələrdir. Qarışıqdılar. Allah bərəkət versin, maşallah. Bax Xəzər, bax, mən deyən kimi oldu, gəldilər dəniz üstünə. Gəldilər bura. Tamaşa da qədər. İndi tam görünmür. Maşallah olsun. İndi yapışacaqlar bir-birinə, girecəklər bir-birinin qaynına. Quşlarımız gəlir. Baba tost kimidirlər, bax. Bari Estonlar tərəfindən bax. Bax tost kimidirlər, maşallah. Görün. İnşallah görək, nə saat göstərəcəklər. Fəna Allah, yaxşı olar. Allah malıma bərəkət versin, canıma sağlıq versin. Xoş gəlmişsən. Xoş gördük. Hə,
həmişə qapım açıqdır özü. Sən yaxşı qardaşsan. Allah canını sağ olsun, var olasın. Allah vallahi sağlasın. Maşallah olsun 2 saat 5 dəqiqədir. Quşlarımızdan bir dənəsi dünən qalandı. Dünən hava aparmışdı, bugün gəlibdi. Bir dənə də quşumuz göydən gəlir. 2 saat 5 dəqiqədir. Digər 26 dənə quşumuz hamısı yuxarıdadır, maşallah olsun. Yəni çox gözəl nəticədir. Quşlarımız da kəsiklərimiz də həyətdədir. Yəni çoxdan buraxmış kəsəyi. Deyim olar ki, quşlar buraxınızda kəsikləri buraxmış həyətə. Biraz başımız qarışıq idi. Tək eləyə bilmədim. Abdə düşür. Bu burdan qalxandı da. Hə. Bu burdan bu gün qalxandı. Yetiləniblər. Hə. Qanadı sol qanadında, sağ qanadında tüləyi var. Çəkili burdan qalxandı. Bu da dünən hava aparandı, bu gün gəlibdi maşallah olsun. Yorğundur özü də. Gücü çatmır, hə. Açdı. Ay, maşallah. Partladı və qanətdən. Hə. Qanətdən partladı. Partladı, qanət qanlı idi. Bu erkək bu da, hə? Hə, yorğun. Erkək balalı. Maşallah. Ağzından ölür. Hə, açdı. 26 dənə quşumuz 2 saat aşırıbdı. 2 saat 6 dəqiqədir ucu. Maşallah olsun. Əla. Çatdırıb ancaq çəkdimi düşüşün. İkinci quşumuz düşdü. 12.02. 2 saat 32 dəqiqə ilə. Maşallah. Külək var havada. Bax göstərimlə. Allah quşları biraz arxaya vurur. Yuxarıdadır. Bir dənə də quşumuz buradadır. İki dənə estağfurullah. Bir də buradadır. Düşür. Biraz külək var. Külək quşları arxaya vurur. Quşumuz düşdü. Qaldı 24 dənə quşumuz. Biri də burada aşağıda düşəcək o da. Biri də ondan üstə çıxıb gəlir. Biri buradadır. Yəqin ki görürsüz. Biri də ondan üstə çıxıb ikisi. Zdav ikisi çıxıb gəlir. Maşallah. Quşumuz gəlir. Maşallah. Quşlar aşağıda hava çıxatdığına quşların qanadda azadı yorulubdur. Hangi qədərdən yorulur. Ay maşallah. Maşallah. Ay maşallah. Maşallah. Küləkdə də olur. Bozquruq eşəyə. Küləkdə də olur. Gedirlər, gedirlər. Quşumuzun biri də gəlir, maşallah. Maşallah, nətər oynayır. Külək burası biraz çoxdur da, külək. Maşallah olsun. Maşallah, maşallah. Şöyle oynuyor kuşumuz.
maşallah. Eşe oynuyor ha. Baladan da ya, yaz baladı ha. Eşe oynuyor. Bir tane sabına yukarıda gelir oynuyor. Ama breşli nedir? Ha, breş gelir. Ay maşallah. Ay maşallah. Maşallah günün olsun. Qəşəng oynayır. Əla deyə əla. Yaz balalar da. Tez olmaz balalar. Əşət burada bir də yerdə bir dənə qəribə rəngli quş var. Bu nədir? Hə, o quş bu il tarix yazdı. O quşu iyul ayının əvvəli idi. Uçurtdum. Saat 9 idi. Uçurtdum onları. Maşallah axşama qədər də qaldılar. 4 dənə quş burdan gecəyə qaldı. Biri də bu idi. Ha. Bu sırağı günləyə gəlib. 27 gündən sonra gəlib. Növtə düşüb, hara düşüb, neft daşdağına düşüb. Halal olsun. Hə, valla. Ətirin mazı toxuşub. Mənim bir şey rəhləmcə mazı. İstəyən quş idi gəlib. Ha. Bir gələndə də bir sənəcə oldum. Belə hələ bir ki, o gedən quşdan mən gözümün qabağından silindi də. Ha, halal olsun. Quş gəldi. Maşallah olsun. İndi görsən hara düşüb. Yedirdib də onu. Bütün mazut içindədir. Maşallah olsun. Ağ bala da. Ağ bala. Hə, suya etməz. 3 saatdən 10 dəqiqə var. Əbrəşimiz də gəlir, maşallah olsun. Qəşək də oynayır, ha. Hə, bunlar balalardır, bu iki balalar. Gələcəyi inşallah gələn il. Əbreşdir, mor əbreşdir. Hə, mordur, mordur. Əladır. Ata-anası bunun yuxarıdadır. Hə. Hə, üçür, hə. Dəli olur, dəli quş gedir. Həran quşa bana düşüb dalıyacaq. Düşüb, hə, qovur ya onu. Ay, maşallah, maşallah. Maşallah. 3 saat. Əla. Türəkdədir, amma başı da təmiz türəkdədir. Gönül gündədir. Qaralcı gəl o məncə. Hə, başı da türəyə gəlib təmiz. Ağ bala da düşən bala qabağındakinə bax. Türəkdir o da heyvan. Hə, türəkdir. Tərpən biri. Hə, şeş yeri. Ayaqları da yanadır, hə. Yorulub, hə. Çiçək çıxadı bayaqları da, bəli. Yorulubdur. Allah bərəkət versin. Əladır, əla, maşallah olsun. Sağ ol, sağ ol. Maşallah olsun, quşumuzun biri gəlir. Qanat vurmur, ha. Ay, maşallah. Maşallah olsun. Ay, maşallah. Üç saat 19 dəqiqə. Bir dənə quşumuz yuxarıdan çıxıb gəlir. Yəqin ki, görürsünüz, iki dənəsi. Maşallah, iki dənəsi gəlir.
Dənizin qırağındayıq. Biraz da külək var. Yəni külək quşlar biraz arxaya atır. Quşlar yorğun gəlirlər. Külək imkan vermir. Quş sıxır aşağı, külək imkan vermir. Ha. Biri gəldi. Anca sıxdı, görürsən. 3 saat 37 dəqiqə ilə. Maşallah olsun. Avsi quşu da düşür, o yanda olan quş da düşür. Biraz külək çox olduğu üçün quşlar yorulurlar. Ay maşallah, maşallah, maşallah. Quşlarımızın biri düşdükdə yuxarıdan bir dənəsi, iki dənəsi çıxıb gəlir, maşallah olsun. Yəni quş gizlisi ilə belə deyək, yuxarıda yenə 2-3 dənə quşumuz çıxıblar, gəlirlər. Murabləx də gəlir. Hani yuxarıda 2 dənə quşumuz var. Vay maşallah, qanat vurur buraya. Maşallah olsun. 4 saat, he? 4 saat. Maşallah olsun. Erkəyimizə gəlir, maşallah olsun. 4 saat 20 dəqiqə ilə. Maşallah, maşallah. Qəndimiz gəlir, maşallah olsun. Külək bir ara zəiflədi, bir ara yenə qalxdı. Onu deyim, həqiqətən külək biraz zəif diyorsə, quş düşməyə çətinlik çəkir. Bu çox uçardı, külək zəif. Belə də pisdə. Yaxşı. Bəli, bəli. Maşallah. Ay maşallah. Dörd saat 23 dəqiqə. Maşallah olsun. Ağla. Nə göndərdi onu?
Maşallah olsun, kuşumuzun biri de gelir. Oynuyor hele, aşırıdır, lakbaş aşırıdır. Vay, kanat vurmur buna. Vay, maşallah. Vay, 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 vay. Vay, maşallah. Bilmem seçebildim, seçemedim. Bir tiş, iki tişti bu. Bir tiş, maşallah olsun. Yukarıda. 4 saat yarım, maşallah olsun. Ala diye ala. Halal olsun. 15 tane kuşumuz kalıp köyde. 12 tanesi düşüb, 15 tanesi köydədir. Ləzzət elədi ha. Saatı da deyim, qoy bilsinlər. 14:00-dür saat. Biz 9:30-da qaldırmışıq. 9:30-da qalmışdı belə deyək ha. 9:25-də, 20-də qaldırmışıq. Halal olsun, halal. Rəşad həyatı soluyur. Yorulmayasan. Kuşumuzun da biri çıxıb gəlir, maşallah olsun. 5 saatına az qalır. Heyvanlar üçün durur. Heyvanlar. Sərində gəl, tursun heyvanlar. Maşallah olsun. Kuşumuz da burada gəlir, görürsünüz. Beş saatin az qalır. 5 saat oldu maşallah. Az qalır, 5 dəqiqə də qalır. Quşumuzun üstündən biri də çıxıb gəlir, maşallah olsun. Oynuyurlar, 2 dənə çıxıb gəlir, yan-yana oynuyurlar ha, maşallah olsun. 5 saatlar tamam elədilər. Bir də burada aşağıda düşürdü, onu bayaq çəkmişdim. Biraz küləyə arxaya atır quşları. Maşallah olsun. Oynuyorlar ama. Ha, bu da balalardan da bir de böyle buradadır. Maşallah olsun. Bir yere satana kimi köyden olmuş çıkıp gelir. Allah diye Allah. 15 tane kuşumu kalmışız. 3'ü de düşse 12 tanesi kalacak. Kuşumuzun biri düşür, maşallah olsun. Yaz balalarından da bu da. Maşallah olsun. Beş saat 10 dakika. Bundan sonra 14 kuşumuz kaldı da yukarı. 14 tane kuşumuz kaldı. Ala diye maşallah. Allah bereket versin. Ha sönü be. Beş saat yarımdan iki dənə quşumuz gəlir, maşallah olsun. Bir də buradadır. Ha, ekemanidlar da, bunlar çəkillilərdir ikisi də. Ha, ikisi çəkillidir. Ha, ikisi də. Maşallah olsun. Maşallah. 5 saat yarım. Bu erkəkdir. He? Bu mayadır, yuxarıdakı erkək.
görür. Ay maşallah. Ley diye ley. Bu hayvan başlayandan uçuruyor. Ha. Benim konum bir gün bu kaldı, bir yıl uçurdu. Bir gün bu kaldı, bir yıl uçurdu. Uçurdu da maşallah. Yetti de uçurdu, altı da uçurdu, yetti yarım da uçurdu. Maşallah. 5 saat 40 dakika. Maşallah. Söndü demiş abi. Ha. Çekildiğin erkeğe de buyur. Ha, çekildiğin erkeğe. Yok buyur, çekildiğin erkeğe. Ha, bir de bu adam. Sen iki balı var. Ücret dolağı var. Kuşumuzun biri de düşür, maşallah olsun, maşallah. Küle imkan vermiyor. Ay sen oynamak istedi. Maşallah olsun. 45 dakika. 5 saat 45 dakika. Ay maşallah çektim ha bunu. Ay maşallah. Nə qəşəng oynayır. Bunlar balalar, bu iki balalar. Ay sənə. Görünə quşlarımız belə olub da. Oynayır. Maşallah olsun. Ay maşallah. Ay maşallah. Oynuyor yığır, oynuyor yığır. Lezzet edilir ama baba. Ya boynu göy baladır, ya ağ baladır. Halal olsun. Ay maşallah. Bu başka mesele bu. Bu konkret olarak show gösterir, show. Ay maşallah, maşallah. Valetele. Biri görsene, gör maya görsene. Bir tane rengi garip var. Ben kırmızıydı, sarıydı, herhangi. Kuş şöyleydi ha, kuşa bana oynamakı görürsünüz mü? Zehmet olmasa yazın. Ay maşallah. Olabilir.
Ay maşallah, maşallah. Görürsün mü kardeşler? Ay maşallah. Maşallah. He Allah'tı. Suya gider ha bir tane o. Altı saat beş dakika. Buradan çıkabilirim. 6 saat 10 derler. 5 dakika. 5 derler. Yok kardeş, yok. Geçen de uçurtmamışlar. Ben de burada uçurttum. Kapını örtün ha. Ha, ört kazan. Kuş çokluğunu çıkart, ört. Maşallah. O binden kanatına baba. Taştı. Ay maşallah. Oldu. Bir tane bakım diyeyim. Yok hala 7 olmayıptı. 7 olmalı, 12 dakika var. Gelen kuşumuz sönüptü. Yaşın da gelip hekanede gelip buraya maşallah. Maşallah kardeşim şu an yakışı zildedi. Allah kömeğiniz olsun. Var olasınız. Allah canını sağ olasın. Allah Xəzərə ömür versin. Əziyyət çəkir. Salamətdir, məcnundur, Xəzərdir. Bizim qardaşlarımız. Allah sizə əziyyət izləyə qoymasın, var olasınız, minnətdarım sizə. Mənim şey sağ olsunlar, çəkib reklam edirlər. Onların da görsünlər bu az müddət olacaq. İnşallah. İnşallah, Allah qız. İnşallah olsun. Hərəmiz bir cüt yaxşısından verər, yaxşısı olar. Onlara lazımdır. Maşallah, onun gəlişinə bax. Ora bax, ora bax. Kanat vurmur, maşallah olsun, ha. Uşlar tülək. Hə, çoxun tülək, çəymişəm onlar. Maşallah. Kuşlarımızdan biri buradadır. Üstte 4-5 tane kuşumuz var. Ben tam göstereceğim size şimdi. Kuşlar kuşlar. Maşallah. Saat 1'e çıktı. Kuşlar bak. İkisi buradadır. İkisi ulduz kimiydi? İkisi buradadır, üçü buradadır bu yüzden. Maşallah. Yağın ki görürsünüz de kuşları. İki, deməli, altı, yedi, səkiz, dokuz tane sıkan tipden daha aşağıda. Dört tane. Maşallah olsun. 7 saat. Maya diyoruz da he? Maşallah. Maşallah mayadır he? He mayadır.
Maşallah olsun. Biz hansıdır bu? Taxta yuvan kuşlarına. Haa. Gel körcüye. Ne Boz quyruq eşək gəlir, maşallah olsun. Bundan da yuxarıda. Maşallah olsun. Görürsün yəqin ki. 4 dənə quşumuz bundan yuxarıdadır. Qanat vurmurlar. Ay maşallah, qanat vurmur. Maşallah. Maşallah. Etti sayarı. Ay maşallah. Yetti saat 8 dakika. Yox, 18 dəqiqə, estağfurullah. 7 saat 18 dəqiqə. 7 saat 18 Kuşumuzun biri bu dəqiqə düşdü, 7 saat 40 dəqiqə ilə çatdırıb çəkənmədi. Bu dəqiqə düşdü, telefonu götürənəcə ürək yığdı, pasat gələdə idi. Qapısın gəlməyinə bax, Həzər. Hələ yaxınlaşdı bana bu Bu kevan balalar eşit bu ha? Yaz balası da bu. Kalan balalar bu oldu da. Bir geceyi kaldığı bir yıl. Maşallah. Maşallah gün olsun. Kalan kardeşimiz de Toğuz'a bir kere yakışmış fazla. Allah'ın canını sever. Toğuz'a bir yakışmış fazla var. Amin. Tozda gelmiş o balıkhanın üstüne kadar gelmiş. Hayvan kıc olu be, kader. Kıc olu. Ay maşallah olsun. Kanat vurumur avuşumuz. Masa hazırdadır. Özür üstü. Siz geleceksin. Ay maşallah. Ay maşallah, maşallah, maşallah. 8 saat. Maşallah. Maşallah. 8 saat. Allah'ın cümleyle diğer adamın gözüne. Allah'ın cümleyle.
5 tane kuşumuz kalır. Tezdi. Maşallah olsun. 2 tane kuşlarımız geldi, ikisi de 8 saat tamam edipler. Bir yerde de. Nerede? 16 saat. Açtım be ya. Çıkıyor. Ay maşallah. Aşırdır kuşumuz. Ay maşallah. Ay yani. Yatırdı. Az da abi yıkılsın yeri var. Yani iki olur. İkisi de bayağı, biri bayağı düşüp biri de indi düşen kuşumuzdu. 8 saat tamamen düşen kuşumuzdu. Yatırı, temiz yatırı. Yıkılacak. Baba. Halı yoktu. Yıkılacak ona bak. Maşallah olsun, kanat var buraya. 8 saat 5 dakika. Maşallah olsun, maşallah. Maşallah. Eti görsen maşallah, kanede donmuştu. Ne hastalık geldi bunlara, göyde kanetler donurdu. Sekiz, on, sekiz, yetti ya. Ay maşallah olsun. Maşallah olsun, maşallah olsun. 8 saat yetti. Ay maşallah, ofis de geldi ha. Ay maşallah. Kesen içi de bu da. 8 saat 7 dakika yine. O hardan yıktı geldi, onu seçemedim. He. Ha, eyni geldi, onu çekmişim, yukarı çekmişim. O saat... Ay yıkıldı ha. Allah. Çekili de orada yatıptı. Çek bala var ya, göy çek bala. O bozguruğun balası. Yatıptı orada. Saat kesti, kestim. Kırakta gitsen. Ha, göy çek. Bozguruğun. Allah bereket etsin, maşallah olsun. Sağ ol, sağ ol. Gazel, Allah hamsının malını, mülkünü bereket etsin. Allah. Kaldı 3 tane kuşumuz. 3 tane kuşu kaldı. 9 saat tamam olup 2 tane kuşumuz gelir, maşallah olsun. Bir tane kuşumuz ama görmüyor. Bunlar bayağı yukarıda görürdü. Onları tık geldi. Maşallah olsun. Göğe kanadına tap. Sahtesi mi? Ay maşallah. Maşallah olsun.
9 saat 10 dəqiqəyən quşlarımız düşür. Çəb, ağ qanət, göy ağ qanət. Qanat vurmur, ha. Maşallah olsun. Ay maşallah olsun. Maşallah olsun. Ala. Açlara biraz tez bak, tez bak. Ay maşallah. Güya gönül. Maşallah olsun. Çəpi bırakma gözden. Çəp buradadır, çəp buradadır. Maşallah olsun, çəpimiz də gəlir, qanat vurmur. Əla de. Bu cavan baladır bu. Yaz balasıdır. Yaz balasıdır bu. Ay maşallah olsun, maşallah. Maşallah. Maşallah olsun. 9 saat, neçə dəqiqə? 13 dəqiqə. Maşallah. 9 saat, 13 dəqiqə ilə quşumuz düşdü. Bir dənə də quşumuz qalıb, amma onu görə bilmirik də. İnşallah o da görünür. Göstər baxım haradır. Video dayandırırsın. Bir dən göstər baxım haradasan. Hə, düz gəlsin, düz gəl. Düz gəl, baxıb gəlsin. Hədik, sən kes evdən mən bala. Kes balkona. Alam gəl. Söndü. Təmiz söndü, yatdı təmiz. Gəlir, oyunu görürdüm ha. Dede, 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 ulduz kimi. Dede, dede, hər tüsünlə, dede. Dede, dede, çıxıb, baba, baba. Dede, dede, baba, baba, ulduz kimi. Sabah olsun, qardaşlar. Dünənləri bu quş 10 saatdə bir görsəndi. Uşaqlar da yanımızda idi, qardaşlar. Xəzə. Maşallah. 11 saat yarımdan gecəyə qaldı. Saat 6-nın yarısıdır. Çəkirəm quşa baxın. İndi öz-öz görəcəksiniz aqibəti. Bax, quş hələ də yorğun gəlir. Dəmə baxın quşa. Maşallah olsun. 11 saat yarımla bu quş gecəyə qaldı dünən. Dünən gecə də görmüşəm quşu. Maşallah, maşallah, maşallah. Balet eləyin. Onu göy mayadır bu. Ay maşallah. Xəzər dünən gecəyə qalan quş. Baxın, öz-öz qiymət verin. Yəni, quşbazda analiz eləyər. Bu quş uçub, yoxsa uçmayıb. Mən özümüz İlham, mən Mayıl 11 saat yarımla bunu görmüşük.
özünüzü qiymət verin. Allah hamısının heyvanlarına, malına, mülkünə bərəkət versin.